Salam, sabahınız xeyir olsun. Kanalıma xoş gəlmisiniz. Mən yenə yollardayım səhər testdən. Xədicə qripli xəstəliyi soğudayım, məsələ ki, sağalmayıb. Boğazıdır. Temperaturu qızdırması da çoxdur, hərarəti çoxdur. 39 idi. Əvvəl təbii yollarına deyəm, sonra dərmanlara keçəcəm inşallah. Antibiotik hələ vermək istəmirəm. Çünki hələ dünəndən başlayıb xəstələnməyə. İndi gedirəm, onun üçün zəncəfil alacağım, portakal alacağım. Sitrus meyvələr əsasən almağı düşünürəm. Belə şeylər içsin. Düzdür, tərərək salıcı vermişəm. Ancaq antibiotik hələ vermək istəmirəm. Gedirəm yenə marketə. Gəldim, nələr aldım? Alma azalmışdı. Alma aldım, banan aldım, apelsin aldım. Bir də sizə dediyim kimi zəncəfil aldım. İndi bundan başlayacağım. Uşaqlara çay hazırlayacağım, sizə də göstərəcəm. Əvvəl səhər yeməyi, sonra meyvə, yiyəcəklər inşallah. Apelsin soku əsasən, C vitamini, bir də zəncəfilli çay hazırlayacağım bugün. Səhər yeməyini yedi, qızlara belə meyvə doğradım. Başlasınlar yeməyə, birazdan da onlara zəncəfilli çay. Bir də apelsin soku verəcəm. Belə inqalasiya aparatımız var, tüstü çıxır. Bu bədəndəki immuniteti qaldırır. Bunlar xəstə oldular, olmadılar. Mən həftədə bir dəfə bunlara inqalasiya edirəm xəstələnməsinlər. Yəni burunlar axmasın, öskürməsinlər. Amma bu səfər xəstədə boğaz olduğuna görə, boğaz da ən pis olduğuna görə temperatur qızdırma verir. İndi Xədicə inqalasiya qəbul edir. Güzel. İndi sizinlə zəncəfilli çay hazırlayacağım. Bütün marketlər, böyük marketlərdə belə zəncəfillər satılır. Ondan biri sizə kəsəcəm. Harap çıxırsan, gəl. Ayasız qızım, otur. Biri sizə kəsirəm, qabığını soyuram. Zəncəfil çox acı olur deyə, çox istifadə eləməyəcəm. Amma çox gözəl iyi var, ətri var. Sən çəkəsən? Yox. Onu təkcə xədiş çay hazırlayırıq. Mənə az bu qədər bəsir edəcəm. Baxın, qabığını soydum, bu qədər istənir. Qabığını soydum. İndi xırda-xırda doğruyur. Əvvəl yuram mı? Sonra nazi-nazi belə doğrayıb, əlavə edirəm qabığının içərisinə. Qarışdırmaq istəyirsən? Hə. Balın tökəndə sən qarışdırarsan. Demək, hansı çaşqada içəcəksə, o qədər soyuq su, adi soyuq su. Otaq temperaturunda adi su. Çayımız nə qədər olacaqsa, bir çaşqa su əlavə edirəm içərisinə. İndi baxın, sizə göstərim. İçində nə var? Zəfəran. Zəfəran yox, zəncəfil. Doğramışam, baxın. Bir də su. Bir çaşqa su. İndi bunu qoyuruq qazın üzərinə. Qaynasın. Bir 5 dəqiqə, 7 dəqiqə tam qaynayacaq. Dadı çıxacaq suya. Zəncəfilə dadı çıxacaq suya. Ondan sonra söndürəcəm altı. Qoyuruq qaynasın. Belə qaynayır. Hazırdır artıq. İndi götürüb qoyacağım kənara. 1-2 dəqiqəlik buxarı getsin, çünki balı, zəncəfilli çayımız bir balaca buxarı getdi. İndi çaşqamın içərisində bir qaşıq, çay qaşığı dolu-dolu. Mən biraz artıq qoyacağım, çünki Xədicə acı sevmir, şirin. Bir çay qaşığı yarım. Bala əlavə elədim, baxın belə. İndi üzərinə bu qaynatdığım zəncəfilli suyu əlavə edirəm. Az olur, yəni ki, bir stəkan belə olmur. Qarışdırıram. Gəl sən qarışdırıram. Otur qarışdır. Qarışdır ürək. Şəhə hazırdır.
da zərzəfilli çay. Baxın, elə çay rəngindədir. Çay kimi görürsünüz. İyi də qəşəkdir. Elə verir xərcək. Xədiş qız, zərzəfilli çayın hazır. Xədiş qızın mərci torbası hazırlayıram. Xəstə bilmişdən özünə gəlsin. Biraz, demək bu zənədə bir baş soğan, bir diş sarımsaqdır. Böyük-böyük doğramışım soğanıda, onu da bir yəndə də keçirdəcəm. Üzərinə biraz kərəyağı əlavə elədim. İndi qarışdırıram, bir bağlacaq, rəngi dönəcək, yumuşalacaq soğan. Biraz belə qızardı, indi üzərinə kök, bir də kartoşkanı doğramışam. Bir ədəd kartoşka, bir də balaca bir kök. Əlavə edirəm üzərinə. Bunları da başlayıram. Bir balaca yağlıq sövürə. Bir çay qaşığı qədər bir tamatı qarışdırdım. Tamatı bir tam çıxana kimi. Bir stəkanda qırmızı mərcini yudum, əlavə edirəm üzərinə. Biraz da mərcini qovururam, az da çox az. Sonra üzərinə süsə əlavə edəcəm. Qapağını qoyuram, az da xorda qaynayır. Qaynayandan sonra blenderdən keçirdəcəm. Sosunu hazırlayıram. Yağ atdım qaba. İçərisində quru nanə əlavə edəcəm. Xədicə acı sevir deyə acı qırmızı toz biber, bir də diri qırmızı toz biber biraz əlavə edəcəm. Bunu yaxşı-yaxşı yağla nanəliyi çıxana qədər qovururam. Baxın, artıq hazırdır. Blenderdən keçirtdim. Üzərinə də hazırladığım sosu əlavə elədim. Hazırdır. Yəndə də üzərinə limon sıxıb yiyəcək. Xədicə yiyəcək, inşallah tez sağ olacaq. Baxın, belə hazır tökdüm boş qaba. İndi üzərinə limon suyu sıxıram, limon. İndi qarışdıracağım hazır.